Gələn il Azərbaycanda seçkilərin keçirilməsi və statistika tədbirlərinə 30 milyon manatdan çox vəsait ayrılacaq. Muğan TV xəbər verir ki, bu barədə 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsində bildirilir. Qeyd olunub ki, gələn il seçkilərin keçirilməsi və statistika tədbirlərinə 30 milyon 531 min 15 manat vəsaitin ayrılması proqnozlaşdırılır. Xatırladaq ki, layihədə 2023-cü il üçün dövlət büdcəsinin gəlirləri 30,7 milyard manat proqnozlaşdırılır. Bu ölkə tarixinin ən yüksək göstəricisi olmaqla 2022-ci ilə müqayisədə 5,2, 2021-ci ilə müqayisədə isə 16,4% çoxdur.